Ötən ilin aprel ayında əmsinə qoşulub qaçdığı deyilən Gəncə sakini 24 yaşlı Günel Səfərovadan xəbər var. Səfərova ilə əmsi ilə Gəncənin Məhsəti qəsəbəsinin yaxınlığında yaşayır. Mənbə bildirir ki, Günel Səfərova mağazalardan birində satış işləyir. Əmsi isə dəmir alveri ilə məşğuldur. Günel Səfərovanın əmsinin keçmiş həyat yoldaşı Həmidə Səfərova da Gəncədə yaşayır. Mənbənin sözlərinə görə Həmidə Səfərova Dubay bazarı adlanan yerin yaxınlığındakı Gecəqondu məhəlləsində məskunlaşıb və o da mağazada satışı kimi çalışır. Bildirilir ki, qohumların əksəriyyəti Həmidə Səfərova və Günel Səfərovadan imtina edib. Qeyd edək ki, ötən ilin aprelində Həmidə Səfərova mətbuata müraciət edərək həyat yoldaşı Həsən Səfərovun 23 yaşlı qardaşı qızı Günel Səfərova ilə qaçdığını bildirmişdi.